الصمد لم يلد ولم يولد ولم يكن له كفوا احد. اللهم صل على محمد وعلى محمد. Allah cəmiyyən şəhidlərimizə rəhmət eləsin. Yenə də bugünkü günümüzə şükür. Başda cənab prezidentimiz olmaqla bütün aidiyyatı qurumlara, əziyyəti çəkən hər bir kəsə ailəmiz adına təşəkkür edir. Bugünə də şükür olsun ki, yəni 94-ün şəhidləri olsa da, həmi 94-ün vaxtında, 90-cı illərdə həmi torpaq itkisi, vətən itkisi, həmi şəhid itkisi, qardaş itkisi adamı çox üzüyür. Amma bugünkü günə şükür ki, yenə vətənimiz də bütövləşdi. Allah səbir versin, Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Biz daha bir övladımızı, daha bir şəhidimizi dəfn edirik, lakin...